Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Qan donduran cinayət. Hadisə baş verən mənzilin qarşısındayıq. Ana və qızını evində qətlə yetirdilər. Avtomobilini əzdilər, mübahisə düşdü, qan töküldü. 4 evdən 26 min manat pul oğurlandı. Məktəb binasında yanğın, 21 şagird təxliyə olundu. Mağazadan 36 min manatlıq saat oğurlandı. Maşına əzilən şəxs bıçaqlandı. 2 nəfərin mübahisəsi qanla bitdi. Daha ətraflı sujetimizdə. Naməlum şəxs 48 yaşlı Nurəddin Əmiroğlu Abuzərova məxsus Mercedes markalı avtomobili əzib. Bu zaman tərəflər arasında mübahisə düşüb. Daha sonra mübahisə əlbəyaxa davaya çevrilib. Naməlum şəxs hadisəyə etirazını bildirən Nurəddin Abuzərovu bıçaqlayıb. Yaralı ətrafdakı insanların köməkliyi ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Abşeron rayon polis idarəsində araşdırma aparılır. Bakının Xətai rayonunda 4 evdən 26 min manatlıq oğurluq edilib. Xətai rayon polis idarəsinin 35-ci polis bölməsi əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon ərazisində yerləşən 4 evdən oğurluqda şübhəli bilinən Namazov saxlanılıb. Daxil olmuş müraciətlər əsasında keçirilən əməliyyat tədbirləri nəticəsində rayon ərazisindəki 4 evdən ümumilikdə 14.920 manat pul, 11.200 manat dəyərində qızıl zinət əşyaları və bir ədəd notebook oğurlanmışdır. Vaxta şübhəli bilinən Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Namazov polis əməkdaşları tərəfindən saxlanılıb. Bakıda mağazaların birindən 36 min manatlıq saat oğurlanıb. Yasamal rayonu ərazisindəki mağazaların birindən oğurluq edilməsi barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə müraciət daxil olub. Məlumatla əlaqədar dərhal Yasamal rayon polis idarəsi 27-ci polis bölməsi əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. İnşaatçılar prospektində yerləşən mağazadan 12 min manat dəyərində 3 ədəd qol saatının oğurlanması müəyyən edilib. Bakı şəhər baş polis idarəsinin cinayət axtarış idarəsi və 27-ci polis bölməsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Abdullayev və Qurbanov saxlanılıblar. Araşdırma aparılır. Quba rayonunun Tülər kəndində məktəb binasında yanğın baş verib, 21 şagird təxliyə olunub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Quba yanğından mühafizə hissəsinin canlı qüvvə və texnikaları cəlb edilib. Yağın nəticəsində məktəbin 250 kvadrat metr sahəsi və dam örtüyü yanıb. Yağın söndürənlərin kömək ilə məhdudlaşdırılıb və söndürülüb. Yağın hadisəsi baş verərkən məktəbin ikinci növbəsində təhsil alan 21 şagird təcili təxliyə olunub. Heç bir uşaq xəsarət almayıb. Bu məktəbdə təhsil alan şagirdlərin yaxınlıqdakı aşağı Tüləkəran kənd tam orta məktəbində tədrisə cəlb olunması nəzərdə tutulur. Bakıda dəhşətli qətl hadisəsi baş verib, ana və qızını evində qəddarcasına qətlə yetiriblər. Dəhşətli qətl Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsi 49A ünvanında yerləşən hündür mərtəbəli binada baş verib, binanın 8-ci mərtəbəsində. Hadisə baş verən mənzilin qarşısındayıq. Hadisə təxminən gecə saat 2 radələrində baş verib, naməlum şəxs mənzilə daxil olaraq ana və qızı qətlə yetirib. Dəhşətli qətl. Ana və qızın amansızlıqla öldürdülər. Əlli bir yaşlı Fatma Həmzəyeva və onun 25 yaşlı qızı Elgün Niftizadə yaşadıqları mənzildə çoxsaylı kəsici-deşici alətlə qətlə yetiriliblər. Qonşular da hadisədən gec xəbər tutublar. Onlar heç bir səs-küy eşitmədiklərini deyirlər. Ancaq polis və prokurorluq əməkdaşlarının əraziyə gəlməsindən sonra məsələdən agah olublar. Orada qalan kirayənişinlərlə də təsadüf, yəni edənsə heç vaxt qarşılaşmamışıq. Başqa qonşuları tanıyırıq, daimi yaşayan sakinləri, amma burada yaşayan o iki nəfər qadınçı olub, mən onlardan heç vaxt liftdə və ya başqa bir yerdə üzbəüz gəlməmişəm. Və sonradan aydın oldu ki, həmin o iki dənə qadın
hüquq mühafizə orqanlarının dediklərinə görə dəhşəti kesici alətlərlə qətl yetirilib. Qonşulardan biri ilə həm söhbət olduq. Öyrəndik ki, Elgün və anası sözgedən ünvanda kirayədə qalıblar. Mərhum Fatma Həmzəyeva xəstə olub, qızı Elgün isə kafedə işləyirmiş. Qonşular deyir ki, ailə sakit ailə olub, indiyə qədər həmin evdən səs eşitməyiblər. Ailənin qızı mərhum Elgünün də tərbiyəli və ağıllı qız olduğunu deyirlər. Onda öyrəndik ki, sözgedən mənzildə ana və qızından başqa da bir qız kirayədə qalırmış. Fatma Həmzəyevanın oğlu hadisə baş verən günü Rusiyadan gəlirmiş. Elə buna görə də qızın qardaşı onu kirayə qaldığı evdən qalmaq üçün xalası gilə aparıb. Hazırda faktla bağlı Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.7-ci 2 və ya daha çox şəxsi qəsdən öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Cinayəti törətməkdə şübhəli bilinən şəxsin tutulması istiqamətində zəruri əməliyyat axtarış tədbirləri davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.